Bəli, qaqam, bəli, irəliyirik. Düşmən atasına qaldırıq. Sən nə edirsən? Mən bu gün sizlərə təhsil aldığım 45 sayılı tam orta məktəbin şagirdi olan Azad Bəkirli haqqında məlumat vermək istəyirəm. Qəhrəman şəhidimiz Bəkirli Azad Rasimoğlu 27 sentyabr 1992-ci ildə Bakı şəhərində doğulub. O, Memarlıq və İnşaat Universitetinin İnformasiya Texnologiyaları və Sistemləri Mühəndisliyi ixtisası üzrə ali təhsil almışdır. Azad Bəkirli vətən müharibəsi başlayan zaman o, gözün görməsi 8 olduğu halda bir şey yazdıraraq könüllü olaraq cəbhəyə yollanıb. Onu da qeyd edim ki, Azad Bəkirlinin komandiri Polad Həşimov olmuşdur. Azad hətta Facebook səhifəsində profil şəklində qeyd etmişdir. Qanın yerdə qalmayacaq, cənab general. 21 oktyabr 2020-ci ildə Füzuli istiqamətində gedən şiddətli döyüşlərdə qəhrəmancasına şəhid oldu. Qəhrəmancasına şəhid olan Azad Bəkirli Dədə Qorqud qəbiristanlığında torpağa tapşırıldı. Amma dostlarının dediyinə görə Azadın son istəyi, əgər şəhid olaramsa, məni komandirim Polad Həşimovun yanına dəfn edərsiniz. Mən bugün şanlı ordumuzun və cənab Ali Baş Komandan Dahi Heydər Əliyevin layiqli davamçısı olan cənab Prezident İlham Əliyevin müdrik və uzaqgörən siyasəti nəticəsində torpaqlarımızı bir-bir işğaldan azad edərək qələbə qazandığını gördüm. Mən də bir övlad, bir oğul kimi sizin yanınızda olmaq, ölkəmə, vətənimə və xalqıma dəstək olmaq arzusundayım. Azərbaycanın liderisiniz. Azərbaycan vətəndaşları sizi çox istəyir, sizinlə qürur duyur və arxanızdadır. Sonda bütün şəhidlərimizə rəhmət diləyir, ruhlarının və onların doğmaların qarşısında baş əyir. Allahdan bütün qazilərimizə şəfa diləyirəm. Zəfər bizimdir, Qarabağ Azərbaycandır.